Salam dostlar, bugün sizinlə video ilə qarşınızdayım dostlar. Bu videoda My Favorite Car'ın birinci bölümü ilə qarşınızdayım. Bu videoda gördüyünüz kimi 06-mızı yığacaq dostlar. Heç uzatmadan videoya keçək, vaxtında maşınımızı yığaq. Dal tərəfini gen qoymuram dostlar, arxası gen yala. Lazım da öyle ola. Bizə əsas qabaq lazımdır. Dal tərəfi yüksək yığacaq dostlar, ona görə əsas qabağı şey eləyək, həll eləyək bir dənə. Versiyadan yanında bura. Dostlar, videomu bəyənib kanala abunə olmağı unutmayın. 1000 abunə olmağımıza çox az qaldı. Deməli, faralarımıza tax. Əsas olan şeyləri taxacağam dostlar. Görüm vaxt qalsa yük də daşıyarıq, biraz pul qazanarıq. Bir dənə də dostlar gedib bazara dəyərik. Görün nə qədər vaxtım oyuna da girmirik da. Nə boyda vaxt keçir üstündən. Bəlkə də indi bazarda təzə maşınlar zad var. Ona görə də gedib bir dənə baxmaq lazımdır. Bir saniyə ya. Hələ bu fes qəşəng görünmür. Ha, bunu da qoysam hələ. Yox, ha, bunu tax, bu olanda qəşəng görünür. Deməli, bunu da taxaq. Allah. Super dostlar. Demək olar ki, həll olunur maşın. Allah. Ceyran deyil, ceyran. Ağa. Əsas bizə motor lazımdır. Motorun birinci taxaq. Bir də motor işlərini zad eləyər. Karbüratordur motorumuzda dostlar. Amma nə tə akkumulyatordur la. Ha. Bax, belə zad deyil, o boyda akkumulyator olar. Aha, motorumuz deyəsən bitdi dostlar. Motor bitdi. Benim bir dənə şey yoxlayacağam. Buradan nətər əyilirdim. Yaddan çıxıb dostlar oyun. Nə qədər vaxt oynamayandan sonra. Əblə, bir dənə də o bir bölüm farasını taxsaq polnu bəsdir. Yol ver görüm qaqaş. Qəşəng. Bir saniyə. Bunu da taxdıq. Əla dostlar. Super. Bir dənə maşınımız xodlayaq görək hələ işləyir. Ya da bir dənə təkərlərini zad əll eləyək ondan sonra. Hansı təkər taxaq ya? Zavadskoy hamısından yaxşı deyil. Hapyanda da mən bilən disk təkər olmalıydı. Ha, bunlar da var. Bunlar lider deyəsən. Deyil, amma oxşayır da dostlar. Nəsə, bundan taxaq hələ ki, gələcəkdə dəyişdirərik da. Hay Allah. Benzinimiz də var dostlar. Polnu maşınımızı yığaq. Saat da 11 olur. Aclıq zad da var da dostlar bu oyunda. 2500 də pulumuz var dostlar. Biz bir ara dostlar oynayanda pul yığırdım ki ya şey alasıydıq. Hansı maşın alırdıq ya görürsən. Ha, Qazel dostlar. Qazel alırdıq biz deyəsən. Bunu toxalayıb oynamaq olsaydı. Mən bilən dostlar biz pul yığırdıq, Qazel alasıydıq. Sonra o yarıda qaldı oyunumuz dostlar. Video zad çəkmədim nə qədər vaxt. Ona görə yarıda qaldı. Ala şitan hə. Oy sibi. Şiti yoxdur dostlar. Neysə, mən hara oğlumuza taxaq sürək. Əsas çölü yaxşıdır dostlar. Çölü yaxşı olsun bəs. Yəni sürət şeyimizi taxaq ki, bunu görək da bir neçə ilə gedirik. Ha, taxdım. Qapını söktüm ala. Qapımızı da açaq dostlar. Dostlar, deməli qapımıza var. Bir dənə gedək biz bazara baxaq görək bazarda işlər nətərdir. Ağla görüm. Benzinimiz var görürsən. Abdan başladırdıq da. Sür. Aha, gedir. Yarıya kimi benzinimiz var dostlar. Yəni kameranı çöldən şey eləyək. O yüzü bir dəqiqə nəsə. Faralarını hələ düzəltmədilər, ya bir düzəltsəydilər oyunu. Əla dostlar. Avtoş 06-mız. Disklər qəşəng oturdu. Babat oturdu disklər. İşimiz yoxdur dostlar, onu da şey eləməyin. Problem yoxdur, əblə sürər. Bir dənə sıxaq görək neçə ilə gedir dostlar. Bazarımız bu tərəfdədir də dostlar. Bazarımıza gedək qəşəngcənə. Görək nə maşınlarımız var. Bir dənə də ruşnoyumuz var. Yox, yoxdur ruşnoyumuz. Allah saxla, saxla, saxla. Ruşnoy axtarıram, yarım saatdır ruşnoy dartası. Hələ güncəlləmə zad gəlməyib, dostlar deyəsən. Yox, əvvəlki maşınlardır sənin. Təzə maşın gətirmədilər. Gəlsəydi qəşəng olardı amma. Təzə maşın. Nəyimiz var adda? Moskviçimiz var. 45 minə, 45 minə Moskviç olar ala. Siz adda normal bir şeydir. 80 minə BMW-miz var. Bu da qəşəngdir dostlar, bundan da almaq olar. BMW-nin başını vuraq. Baya video izləyib almaq olur dostlar deyəsən. O almaq olmur, o video izləyib. 65 minə də. Zordur, bu zordur, ona görə 65 min. Qazel, 50 min niyə Qazel? Sonra Qazeli videoya baxıb almaq olur, dostlar. Ən yaxşısı biz gələn bölümdə bu Qazeli götürək. Videoya baxıb, heç nə olmazsa sən də bir dəqiqə video izləyir. Qazeli götürək dostlar. Almaq istəyirik da Qazelimizi. Sonra da pul yığıb abunə alarıq. Bu Ceyran Ford'u. Ford'du nədir bu? Qəşəng şeydir. İstəsəz dostlar, BMW-ni də alarıq. Nəsə videom xoşuma gəlmədi. Ha, bunu da almaq olar dostlar. Bunun 06-mızı adda qəşəng saxlayaq. Əla dostlar. Gördüyünüz kimi 06-mız oldu canavar. Ha, nə idi? 06-mız oldu canavar dostlar. Videomu bəyənib kanala abunə olmağı unutmayın. Gələn videolarda görüşərik dostlar. Like atın, təzə bölüm tez gəlsin. Salam.